Herkese salamlar. Bugün size emek haqqı hesablanma cədvəli necə istifadə olunur onu göstereceğim. Excel videonun alt hissəsində qeyd olunur. Başa da linkini paylaşıram. Şirkətin adı olur burada. Hansı cədvəl hansı ay üçün tərtib olunur. Qeyd edim ki, bu cədvəl dövlət sektoruna aid deyil. Qeyd neft sektoru, neft-qaz sahəsində fəaliyyət olmayan sektorlara aiddir. Soyadı ad olur, gün kodunu qeyd edirsiniz, direktorun vəzifəsini, nə qədər əmək qalır onu. Burada iş saatlarını və yaxud da günlərini qeyd edir. Məsələn, 21 gün var faktiki ayda. İşləyib 20 gününü və yaxud da 21 gününü. Və yaxud da qeyd edə bilərsiniz, tutam ki, ayda 168 saat var. Onun işləyib 68 saatini və yaxud da 168 saatini işləyib. Əgər saatla qeydiyyatını aparırsa işçilər. Burada hesablanma gedir. 5.5 manat hesablanmış əmək haqqıdır. Bu, gross əmək haqqıdır. Məzuniyyət pulu varsa, məzuniyyət pulunu hesablayırsınız. Yəni, bu geniş əmək haqqı olduğuna görə burada bütün hər şey qeyd olunur. Mükafat da ayrı göstərməz. Çünki DSMV vahid bəyanlama verəndə mükafat ayrı hesablanır. Düstur da ona görədir. Baxın, burada biz iki dənə şeydir. Mükafatla məzuniyyət fərqli-fərqli bir şeydir. Məzuniyyət əmək haqqının üstündə gəlib vahid bəyanamədə göstərə bilirsiniz. Mükafat və son haqqı hesab isə DSMV-də vahid bəyanamədə hesablama ayrı ad getdiyini görə ayrı olur. Məsələn, 555 manat 43 qəpikdən 500 manatdır. Yəni, özünüz hesab edə bilərsiniz. 315 manatdan məsələ üçün. 345 manat minimum əmək haqqıdır. Qədən tutulmalar 315 manat 88 qəpik. Əgər mükafat 100 manat olsa, baxın, hesablanma 100 manata ayrıca 6 manat tutulma verir. Cədvəl linki videonun alt hissəsində paylaşılır.